son izlemeli. Yok, bak biz Deməli 500 indi biz təzə bir mövzu deyil, mövzunun davamıdır. Burada yazışmalar var idi, hansı ki bronlaşdırmada yazışmalar. Biz bronlaşdırmanın növləri ilə keçən dəfə tanış olduq, değil mi? O yazışmalar var, deyirik ki, turist agentlikləri ilə, turist şirkətləri ilə mehmanxana arasında. Məsələn, qrup bronlaşdırmada biz nə qeyd etdik? Dedik ki, daha çox qrup bronlaşdırmada turist agentlikləri daha aktivdir. Bəli. Niyə görə? Nə səbəbdən aktivdirlər? Çünki onlar orada... Müqavilələr bağlayırlar. Aso, müqavilələr bağlamaqla da həmən turist agentlikləri, şirkətləri müəyyən gəlir əldə. Faiz nisbət. Bağlanmış müqavilələrin sayına görə o gəlir əldə. Ona görə də onların məqsədi daha çox müqavilə bağlamaqla, yəni qrup sayı nə qədər çox olarsa, onlar bağladığın müqavilələri görə də faiz nisbətinlə gəlir əldə. Həmin yazışmanı fərdi qaydada müəssisələrdir həyata keçir. Burada əsas etibarilə biz yazışmaları niyə görə qeyd edirik? Ona görə ki, bu yazışmalar artıq mehmanxana ilə turist agentlikləri arasında və ya fərdi şəkildə o bronlaşdırılmanın hansı növünün konkret olaraq tətbiq olunmasını müəyyənləşdirmə də yanaşır, onun zəmanətli, zəmanətsiz şəkildə həyata keçirilməsinə bir nöqtə qoyur, yekun bir şəklə gəlir. Ona görə də burada artıq yazışma əsas etibarilə ona görə həyata keçirilir ki, artıq həmən yazışmada sifarişlərin otelə təqdim edilməsi, istər agentlik tərəfindən, istər fərdi şəkildə. Bu o deməkdir ki, burada mehmanxana tərəfindən sifarişin qəbul edilməsi və onun təsdiqlənməsi prosesi reallaşır. Və hər iki tərəf artıq arxayın olur ki, bu təsdiqlənmə nəticəsində, yəni sifarişin təsdiqlənməsi nəticəsində bronlaşdırma reallaşdı. Yazışmada da əlbəttə çətin burada heç bir şey yoxdur. Yəni yazışma zamanı sifarişin verilməsində nədir əsas? Qonağın gəlməsi, getməsi orada öz əksini tapmalıdır. Qonağın əlbəttə ki adı, soyadı orada verilməlidir. Məqsəd nədir qonağın? O ola bilər ki burada iş güzel seferdi veya müəyyən müalicədir veya başqa bölgüdür vs. Qonağın arzusudur, yəni nömrədə onun sifarişi, nömrə sifarişi necə həyata keçir, orada nömrənin tərkibi necədir, otağın səviyyəsi necədir, nömrənin səviyyəsi necədir və bunun nəticəsində belə bir yazışmanın həyata keçirilməsi əks tərəfdən təsdiqlənmə ilə nəticələnir. Deyək ki, eyni bir şəbəkəyə daxil olan mehmanxanalarda bəzən belə hallar olur ki, hətta qrup bronlaşdırılmasında bir qrupun bir hissəsi, deyək ki, şəhərin müəyyən hissəsində oteldə yer tutur, digər hissəsi isə şəhərin digər məkanında oteldə yer tutur. Amma bu bronlaşdırma eyni şəkildə həyata keçirildiyinə görə sözsüz ki, burada mehmanxana artıq bunların bronlaşdırılmasını rəsmi təsdiqlənmə ilə həyata keçirilir və sifarişə əsasən, əlbəttə burada sifarişin nömrəsi mütləq şəkildə bildirilir ki, məsələn, deyək, bugün ayın 15-ci apel sifariş verilir ki, 16-sından məsələn qonaqlar gələcək və bu müştəri elə bil ki, qrup şəklində 10 otaq sifariş edir. Buna cavab olaraq, məhz otel həmən 10 nömrənin verilməsini təsdiq edir.
təsdiqlənmə zamanı da burada əsas etibarilə onun gəlmə getmə günləri bildirilir ki, məsələn 15-dən də ki, müştəri istəyir ki, 20-sinə qədər həmin oteldə qalsın. Mehmanxana bunu təsdiqləyir ki, bəli, 15-dən 20-sinə qədər nömrələrin bronu öz təsdiqini tapdı. Bronun ləğv olunması prosesi də aşağıdakı şəkildə həyata keçirilir. Əgər 16-sından deyək ki, 20-sinə qədər bron olunub, orada onun deyək ləğvi ortalığına çıxırsa, sözsüz orada lazımdır ki, ayın 15-dən, minimum ayın 15-dən artıq müştəri göndərsə ki, o bronun ləğvini həyata keçirilir. Çünki əgər bronun ləğvi 24 saatda qalmışa qədər həyata keçirilməzsə, bu uzun, bu o deməkdir ki, artıq həmən xarş nəzərə alınsa da orada müəyyən cərimələr təşkil oluna bilər. Çünki 24 saata qalmış artıq onun ləğvi həyata keçirilməzsə. Bu, əlbəttə, mehmanxanada boş, deyək ki, nömrələrin boş qalmasına görə tətbiq olunan belə bir haldır ki, boş qalmasın deyən otaqlar. Məmmalıqanı hesab edir ki, 24 saate qədər artıq nömrənin, yəni daha doğrusu bronun dəvv olunması prosesi reallaşmalıdır. O belə bir şəkildə, əlbəttə ki, bronlaşdırılmanın bugünkü gündə həyata keçirilməsi həm müştərini qan edir, həm mehmanxananı qan edir. Mehmanxanada avtomatik idarə etmə sistemi var. Yəni ki, onu mehmanxanada çalışanlar bilirlər. Sizdə də Həzrətəli çalışırlar məncə bircə. Başqa bilmərəm, kimsə də mehmanxanada çalışır, yoxsa yox. Səyyad işləyir, müəllim. Səyyad işləyir, laf yaxşı. Yəqin ki, səyyad da bilir. Deməli, mehmanxanada avtomatik idarə etmə sistemi var. Bu avtomatik idarə etmə sistemi bronlaşdırılmanın həyata keçirilməsi üçün çox vacib bir haldır. Kifayət qədər bron şöbəsinin, deyək ki, işini çox asanlaşdıran bir sistem. Avtomatik bu sistemin tətbiq olunması son illərdə internet vasitəsilə bronlaşdırılmanı müştəri üçün həddindən artıq asanlaşdırır. Və internet saytına daxil olmaqla istənilən bir mehmanxanada nömrələrin qiymətindən tutmuş onun səviyyəsinə qədər avtomatik idarə etmə sistemi birbaşa müştəriyə onu əks etdirir. Və müştəri sözsüz ki, burada artıq həmən nömrələr haqqında tam şəkildə məlumat əldə etdikdən sonra artıq o öz seçimini kifayət qədər istədiyi bir şəkildə həyata keçirmək imkanı var. Və nəzərə alsaq ki, müştərini burada biz bir neçə kateqoriya ayırsa, yəni ki, müştərilər burada əlbəttə kifayət qədər müxtəlif səviyyəli olmalıdır. Onları bir hissəsini qiymət daha çox maraqlandırır, digər hissəsini nömrələrin keyfiyyəti kateqoriyası daha çox maraqlandırır. Ona görə burada seçim müştərilərə üçün kifayət qədər çox və avtomatik idarə etmə sistemi oteldə olan bütün nömrələr haqqında məlumatın ötürülməsini reallaşdırır. Və bu nöqteyi nəzərdən müştəriyə daha çox burada yardımcı olan turizm agentlikləri, turizm şirkətləri. Çünki müştəri birbaşa bəzən web saytla otelə yox, turizm şirkətinə daxil olmaqla onun seçdiyi nömrənin bronlaşdırılması və onun
ödənişinin müəyyən hissəsini həyata keçirməsini məhz turizm şirkəti, turizm agentliyi tərəfindən yaranmışdır. Onun görə də bu avtomatlaşdırılmış idarə etmə sistemi bir növ həm müştərinin, həm turist agentliyinin, həm də mehmanxananın işinin kifayət qədər stabil həyata keçirilməsini, kifayət qədər yüksək şəkildə həyata keçirilməsini reallaşdırır. O, bu internet bonlaşdırma bugünkü gündə kifayət qədər az məsrəflə sərf etməklə reallaşır, həyata keçirilir və geniş bir imkanlar təqdim edir dünyada daha çox bugünkü gündə bu internet bronlaşdırma sistemi inşaat və nəzərə alsaq ki, internet bronlaşdırma sisteminin belə bir şəkildə tətbiq olunması əvvəlcədən otellərdə nömrələrin təqdim olunması müəyyən güzəşlərin, müəyyən gündəlik tariflərin aşağı salınması, müəyyən xidmətlərin həyata keçirilməsi, xidmətlərin keyfiyyətinin kifayət qədər yüksək həddə çatdırılması, bu bir növ müştəri üçün daha önəmli bir hal kimi gəlir. Ona görə də biz burada əlbəttə həm müştərinin, həm kifayət qədər mehmanxananın belə bir sistemlə istifadəsi bugünkü gündə inkişaf etmiş ölkələrdə kifayət qədər artır. Müştəri internet bronlaşdırma sistemini web saytına girdikdən sonra o təkcə mehmanxanada olan otellərin qiyməti ilə yox, oradakı güzəşlərlə yox, oradakı tariflərlə yox. Mehmanxananın bütün nömrələri ilə də, xidmətləri ilə də tam tanış olmaq imkanına var. Və artıq doğrudan da seçim kifayət qədər müştərinin arzusuna uyğun olaraq yapmışdır. Görürsünüz ki, burada bugünkü gündə tətbiq olunan internet bronlaşdırma əvvəlki dövrlərdən tam şəkildə fərqlənir. Ümumiyyətlə, kompüterdə nömrələrin bronlaşdırılması sistemi son anlarda kifayət qədər Avropa ölkələrində, Amerikada daha çox gəlir və bu əvvəlki dövrlərdən fərqli olaraq artıq bugünkü gündə məhdudla bronlaşdırılmalı kifayət qədər müəyyən şəkildə aradan qalxmasına səbəb olur. Bu cəhətdən əlbəttə biz deyirik ki, bugünkü gündə